Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Dövlət Sərhəd Xidmətinin Sərhəd Nəzarətinin Axtafa rayonu ərazisində yerləşən şöbəsinin həqiqi hərbi xidmət hərbi qulluqçusu Gizir Əlizadə Tərlan Rafiqoğlu yaşadığı xidməti mənzildə intihar edib. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. Faktla əlaqədar prokurorluq orqanlarının əməkdaşları ilə birlikdə araşdırma tədbirləri həyata keçirilir.